O ad günü, nə ad günüdü ki, orada tort yoxdu. Elə olur ki, qeyri-adi. Siz heç nə deyirsiniz. Bəli, bir tort gəlsin, baxın görün, hələ belə tort olub. Gəlsin tortumuz. Bir o qıza bax. Bir o qıza bax. Sən onun qavalına bax. Gəl bir keç bax gör. Bir baxım, bir o qıza bax. Gör nələr yazıblar. Doğum gününüz mübarək. Burada xarı bülbül, burada musiqi, not işarəsi. Sonra bəli, xalça, əlində qaval. Bəlkə onu kəsməyə. Tarkaman, qaval. Və bu gözəlliyi Nadias Patisserie şirkəti yaradıb. Nadias Patisserie şirkətinə sonsuz təşəkkürümü bildirirəm. Özəl günlərdə, xüsusi günlərdə müraciət eləyəcəyiniz ünvanda həqiqətən gör indi bu tortu adamın əli gəlmir kəsi. Bura baxsan, bunu kəsmək istəyirsən tarkamandır. Bunu kəsmək istəyirsən butadır. Necə eləyə? Bir tədbir yerdən getdik. Belə. Bunu eləyə, bunu çıxarmaq. Yox, o qalacaq, ona toxunmaq olmaz. Bir daha doğum gününüz. Dostlar, qohumlar deyir, ad günün mübarək. Hələ belə qəmdən zilə qalxan görməmişsin. Sağ olun.